Ağzını tutublar, nə sən özün təqdim edərsən? Boğulub öldü. Ha, boğuldu o. Boğuldu. Hüquqlarımızın bərpa olunmasını istəyirik. Nə istəyirik ki biz hökumətdən? Biz hökumətdən nə istəyirik? Haqqımızın, hüququmuzun bərpa olunmasını istəyirik. Aç həyat. Ay Allah, ay Allah, ermənilər belə qoxu yemiyiblər heç, bunlar yeyirlər. Danışırsınız. Danışmışam da, o qədər danışmışam sayı sabını. Tutun məni də, məni də tutun. Haqsızlığa son qoyulsun, konstitusiyamıza əməl olunsun, qanunlarımıza əməl olsun istəyirik, haqsızlığa son qoyulsun istəyirik, haqsızlığa, haqq ədalət yerini bərpa olunsun istəyirik.
bəzi cinayətkarları müdafiə elədilər. Məhkəmələr bütün cinayətkarları müdafiə eləyir. Ayın 19-u mənim evimi başıma uçurdublar. Bütün məhkəmələr quldurları müdafiə eləyir. Mən haqlı olduğum yerdə 6 aydır küçələrdə qalmışam. Balalarım xəstə, əlil evladım küçələrdə qalır. Haqqın ədalətin bərpa olunmasını, haqqın ədalətin bərpa olunmasını istəyirəm. Nərmanın rayonu, özüm sanayını 65 nömrəli evdə. Pilot ayı altında sökürdülər, 2 il yarım bundan qabaq, mən razılaşmamışam. Oy, buraya. Sən göstərə demə təpi vurmamaya deməkdir. Sürməyirsən. Görəsən sən təpi vurmamaya deməkdir. Keçin, keçin, keçin. Keçin, keçin, keçin. Sürməyirsən nə təpiyə vurursan? Görəsən sən. Nazirlikdə görəsən. Ha? Mənə təpiyə atdın. Sürməyirsən təpiyə atdın. Şərəfsizdən. Təpiyinlə vurdun. Bana patın təyiz qalır. Şəkil də var. Bu öncədən jurnalistə təpi atırlar. Jiletlə jurnalistə. Jurnalistə nə edəmsiniz? 5-20 oran hayatım. Mərkəzə. Mərkəz, mərkəz. Elmi. Hansı? Hansı?